Təəssüf ki, Ermənistanda dözümsüzlük və xeno fobiyanın ciddi şəkildə artdığını müşahidə edirik. Bu tendensiyanı təkcə Azərbaycana qarşı deyil, həm də erməni düşüncəsindən bir qədər fərqli fikir bildirməyə cəsarət edən hər hansı bir millət və ya qrupa qarşı yönəlməsi xüsusilə narahatlıq doğurur. Bunu Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva deyib. Nazirlik rəsmisi qeyd edib ki, bu ölkədə nasistlərlə işbirliyi edənlərə sitayiş olunur. Beyxaq terrorçular qəhrəmanlaşdırılır. Bu yaxınlarda Mahatma Gandhi kimi dünyaca məşhur Quslvä Dözümlülük tərəftarlarının abidəsinə qarşı anlaşılmaz tərzdə bir vandalizm aktı törədildi. Ekstremizmin bu cür meylləri təhlükəlidir və onlar dərhal aradan qaldırılmalıdır. Ermənistanı zəhərli milliyüstünlük və ərazilərin genişləndirilməsi fikirlərindən imtina etməyə təşviq etmək lazımdır. Ermənistan nəhayət beynəlxalq hüquqa riayət etməyə və beynəlxalq hüququn başlıca prinsiplərini qonşu dövlətlərlə münasibətlərini normallaşdırmaq üçün əsas kimi istifadə etməyə başlamalıdır. Yalnız bundan sonra Ermənistan Yaxşı qonşuluqdan və regional əməkdaşlıqdan faydalanmağa başlayacaq. Azərbaycan öz növbəsində suverenliyə, ərazi bütövlüyünə və beynəlxalq səviyyədə tanınmış sərhədlərin toxunulmazlığına hörmət əsasında sülh, təhlükəsizlik, regional inkişaf və əməkdaşlığa sadiq olaraq qalmaqdadır. Statın sonu.